Ay laçın, can laçın, mən sənə qurban laçın. Nəhayət ki, uzun illərdən sonra bizə də, banu verilişinə də laçın torpağında toya gəlmək qismət oldu. Təki elimizdə, obamızda toy olsun. Axı biz bu torpaqların həsrəti ilə illərlə yaşayırıq. Şükür bugünümüzə deyib yolumuza davam edirik. Nəhayət ki, biz də banu verilişi olaraq Laçın torpağına qədəm qoyduq. Təsəvvürümdən belə çox gözəl imiş Laçın. Bütün bölgələrimiz təbii ki, gözəldir. İnanırsız gələndən mən bütün Laçının küçələrini, bacalarını addım-addım, qarış-qarış gəzirəm. Və özünüz də fikir verirsiniz, evlər ağ rəngdədir. Bu o deməkdir ki, yəni mənim üçün... Ay, arı... Mənim üçün o deməkdir ki, Laçın ağ günə çıxıbdır. Çox gözəldir, evləri də çox gözəldir, çox rahatdır. Bir mənzərə var, deməli, hər bir həyətin, evin, qapısı, bacası mənzərəyə açılır. Mükəmməl mənzərəyə açılır. İndi sizi bir xanımla, bir anayla tanış eləyəcəm. Ya Allah! Çimnaz anadır. Deməli, bilmirəm hansı bölgələrimizdə belə adət var ya, yox, amma Laçında belə bir adət olub ki, gələndə, qonaq gələndə ta əvvəllər sandığını açarmış eviyyəsi, evin xanımı və gələn qonağa nəsə bir pay verərmiş. Bu corabda ola bilərdi, bu nəsə başqa bir nələrisə ola bilərdi. Bu adət azmaz qalıb, yəni çox qalmayıb, amma bugünkü gündə Çimnaz ana o adəti qoruyub saxlayır. Biz də Çimnaz ana deyib gəlmişik, çəkilişimizi eləyək Çimnaz ana ilə. Ondan sonra toyumuza davam edəcəyik. Gəlin. Biz həyətinə daxil oluruq, evin həyətinə. Evlər çox gözəldir, çox şirindir. O qədər rahat evlər var ki, yəni hər cür, hər bir şərait yaradılıb Laçınlıların öz elində, obasında rahat yaşamaları üçün. Bu evimizdir və evimizin həyətini göstərmək istəyirəm. Bu da... Evin qapısından, baxın, açılan mənzərə. Gəl, ay Hafiz. Əsl görmək istədiyim, tək mənim yox, hər kəsin uzun illərdir, arzusunda, həsrətində olduğu, görmək istədiyi o eli, obası, o gözəl mənzərəsi. İnanın, o qədər gözəl havası var, o qədər təmiz, dadlı suyu var. Bura gələndən həm buranın suyundan içirəm, həm də çayından dəmləyib içirəm. İnarsız elə öz elimdə, obandaymışam kimi hiss edirəm. Onsuz da hər bölgə bizimdir, biz Azərbaycanlılarındır. Gəlin, biraz mənzərə göstərim, çox danışmayayım. Siz bu gözəllikləri seyr eləyin, sonra da Çimnaz anana sizi tanış eləyəcəm. Laçın, can, laçın, can, sənə qurban qanadım yox uçmağa. Təsəvvür edin ki, yəni bu yerlərə gəlməsənsə, buranı gəzmək, görməmək mümkün deyildi. Biraz mənzərə seyrilədiniz, indi isə keçək, Çimnaz ana ilə söhbət eləyək. Çünki hələ bizim toyumuz var, bizim gəzməli, görməli yerlərimiz var. Yəni verilişimiz hələ davam edir. Gəlin, içəri girək. Ay Çimnaz ana, Çimnaz ana. Ay anam, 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 sizi xoş gördüm anam. Ya Allah, bir daha salam. Həmişə xoş gününüzə gələk. Laçında bu evinizə, xoş gününüzdə gələk. Anam, deməli, sizdə bir adət var, onu sən qoruyub saxlayırsan. O nə adətidir? Belə də qızım, adətimiz çoxdur. Qədim adətlərimiz çoxdur. Laçının özünün özünə məxsus adətləri var. Onlardan biri də qonaq qarşılamaq, qonağı əzizləmək, qonağa hədiyə vermək. O bizdə ən böyük adətlərdən biridir. Özü fərqlidir. Fərqlidir, bəli. Nəyi fərqlidir? Hardan götürür? Mən bilirəm, istəyirəm sən deyəsən. Mən həmişə bizim böyüklər, bizdən yaşlılar, indi o dəbdən çox düşüb, amma sandıq açardı, gələnə hədiyə verərdi, gəlinə pay verərdi. Nə bilim, indi o adəti qorumuşuq, o mənim qaynanamla yadigardı, o sandıq. Allah rəhmət eləsin. O açardı, onu açardı. Düzdür, mən sandıq bağlamıram, amma açarı
Saxlanmış. Allah sizə sağlam ömür versin. Çox sağ olun. Həmişə də belə qoruyub saxlayasınız bu adətləri, bu anları. Çox sağ olun. Nə xoş bizə ki, bugün sizi tanıdıq və qonaq gəlmişəm evinizə. Xoş gəlmişsiniz. Açarımız var, neyinirik? Sandığımız açıq. Qonaq gəlmişik. Qonaq gəlmişsiniz, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sandığın da əziz bayını sizə hədiyə verməyə hazırım. Canım, başınıza dönərəm. Siz elə bizə adəti göstərin, elə hədiyə vermiş kimi varsınız. Hə. Buyurun. Gəl. Yataq otağındadır sandığımız. Hə. Məsələn, bu sandığın haradasa 50-52 yaşı var. Çox, çünki qaynanamın cehizidir. O saxlamışdı, biz də qoruyub saxlamışıq. İndi məndən doğulma qalır. Nəsildən nəslə yadigar olur. O nənəsindən yadigar olur. Belə deyək. Gəl bunu bağışlı da bir daş. Bunun üstündən biz onda götürməliyik bunları. Hə, burada nə deyirlər? Palas, xalça. Əkinim. Hə. Bunlar təzədir, yoxsa? Yox, bunlar da elə deyirəm də. Demək ki, qaynanadan yadigar. Qaynanamdan yadigardı bu. Aşağıdakı. O vaxtlar. Nə xalçası gedir bu? Bu Minkənddə toxunmuş xalçadır. Minkənddə toxunmuş xalçadır. Xalçadır. İlə onu da saxlamışam yadigar. Canım, nə gözəldir. Bir 50-dən çox var bunların yaşı var. İstəyir sandıq olsun, istəyir xalça olsun. Orada toxundurubdur. Yəni, buta gülləridir, istəsəniz açıb baxa da bilərsiniz. Hə, ehtiyac olarsa baxarıq. Amma qəşəngdir. Biz onda bunları götürək, sandığa çağa. Əsas məsələ sandıqdır. Yox, gəlin. Qoyaq elə buradan kənara. Sandığımız. Bu bizim sandığımızdır. Bu bizim sandığımızdır. Deməli, Çimnaz xanımın qaynanasından yadigar qalıb, Allah rəhmət eləsin. Nəsildən nəslə bax ötürülür və buranın çox gözəl adəti var. Laçının gözəl adətlərindən biri. Düzdür, indi zamanla unudulur adətlərimiz. Amma belə xanımlarımız, analarımız o adətləri qoruyub saxlayır. Gələn, evə gələn qonağa sandıqdan ağız açılarmış, sandıqdan hədiyyə verilərmiş, pay verilərmiş. Əslində bu biz azərbaycanlıların yəni qanındadır, xasiyyətidir. Gələn qonağa çox qonaqbərbər xalqıq, çox. Gələnə yer açmaq, yemək vermək, çay vermək, yəni çox qonaqpərvərlik var bizdə. Açaq, anam, nə deyirsiniz? Görək nə var? Doludur. Deməli, buradakı hamısı sizindir, sizə aiddir. Nələrimiz var? Bizdə də evdə var, anamın sandığı var. Mənim orada bir yaşımda olar olmaz geyimlərim var. İndi yoxdur o sandıq məsələsi, amma heyif deyil sandıq. Bir də ki, sandıqdan... Gəlin bəri. Bu sandığın qəribə qoxusu var, xoş qoxusu var, özünə xas qoxusu var, ürəyim gedir o qoxu üçün. Və burdan nə götürürsən, nə geyim, paltar, parça, nə götürsən də o qoxu onda qalır. Görək nələrimiz var. Bata bilərsən. Burada cehizliyində nəsə var? Cehizliyində normalıdır, hə. Nə gözəldir, bunlara baxın. Parçadır. Sandığın özünün qəribə qoxusu var, ürəyim gedir bu qoxu üçün. Belə parçalar var. Nə bilim, əvvəllər axı gələn qonağa parça verirdilər, hədiyyədə qadınlara. Ya nəsələn, kişilər olanda coraq verirdin, toylarda coraq dəsmal verirdin. Papış verirdilər. Hə, belə şeylər verirdilər. Hə, gözəl. Bu, indi bu, məndən də hədiyyə bu olsunsa. Canımsınız. Bu... Laçın torpağından, Laçından və siz Çimnaz anamla mənə yadigar. Hə, oldu. Payınız artır olsun. Bir şeydir. Payınız artır. Bu mənim üçün dünyadır. Çünki burdan aparıram. Sandıqdan və götürürəm. Nədənsə titirib geyinərsən.
Mən bundan nəsə tikdirəcəm və sizə nə vaxtsa qismət olsa göstərəcəm ki, İnşallah. Baxın, Çimnaz anamın sandığından özünün özəliyinə verdiyi parçadan hazırlamışam. Çox sağ olun. Bu mənim üçün bir başqa hədiyə oldu, dünya oldu. Az olsa çox ki. Bu mənim üçün dünyadır. Çox sağ ol, əzizim. İndi bunu ağzını bağlayırıq, deyirik, tökdüyümüz kimi yığışdırmalıyıq. Sənə bu qalsın. Hə, qalsın. Hə, Çimnaz ana, sənin də tanışlığıma şad oldum. Laçına gəldiyim ilk səninlə, səninlə tanış oldum və mənə xoş oldu ki, ən azından bu adətimizi biz çəkib göstərdik. Burdan isə yollanırıq, biraz deyirəm, Laçına gəlmişik də, buranı gəzək, dolanaq, toyumuz var, işimiz, gücümüz var. Sizdən gözəl enerji aldım və belə də davam edəcəm, günüm gözəl gedəcək. Mən bütün... Sənin həmkarlarından birlikdə nə vaxt gəlsəniz, bu ev sizə qurbandır. Qapımız açıqdır. Ərkinə məmimə gələ bilər. Baş üstə. Elə ərkinə birinci sizin qapını döydüm. Öpürəm sizə, həmişə var olasınız. Biz isə gedirik növbəti çəkilişlərimizə. İnanırsız getmək istəmirəm. Elə istəyirəm qalın bax yanında. Qalın. Bişiş eləyəsən, yemək bişirəsən, çay hazırlayasan, oturam, yiyəm, içəm. Elə burada buranın belə keyfin çıxaram, buranın dadını çıxaram. Nə vaxt ürəyin istəsə, məzuniyyət götür, gəl. İnşallah, inşallah yemək demişkən. Yəqin ki, hər gün evinizdə yemək pişir, bişiş pişir. Nələr pişirən çox, nələr pişirsən? Bizdə ən çox aşına. Ət, kuzu ətinin şalampur deyilir. Şalampur, hə, bu tərəflərin. Ən çox xoşladığımız özümüzün odur. Ümumiyyətlə, dolmadır, bozbaşdır. O heç də, milli mətbəxlərimiz. Amma özümüzün xoşladığımız aş, şüvitaş, şalların ən çox pişirdiyi. Mən özüm bilirsən də şalıq. Hə, əsli gökün bəli şalıq. Hə, bizim xoşladığımız belədir. Yenə deyirəm, nihayət ki, Laçın torpağında bizə də gəlib çəkiliş eləmək, tur çəkmək qismət oldu. Bugün Laçının mərkəzində Seyrangah adlanan bir məkan var ki, toyumuz, baxın, burada olacaq. Bax, toyumuz buradadır. Və mən yavaş-yavaş nihayət başlamaq istəyirəm. İnanırsınız, o qədər belə gələndən burada donmuşam da. Dilim ağzım donub, həqiqətən danışmağa söz tapmıram. Bu nə gözəllikləriymiş, bu nə gözəllikdir. Yəni, mən bugün buradayam, inanmıram, inanırsınız. Hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük. Yaxın gəlin, siz də ora gəlin. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Xoş gördük, necəsiniz? Çox sağ olun, çox yaxşı. Bu günləri burada mənim əmim oğlunun toyudur, ilk toyudur Laçında. Bu sevincimizdə yaşadan şəhidlərimizi gəlin-gəlin Allah rəhmət eləsin. Onları böyüdüb boya başa çatıran anaların, ataların qarşısında baş əyirik. Allah Taala qazilərimizin canını sağ eləsin. Ali Baş Komandanımıza can sağlığı, onun şücaəti nəticəsində, başçılıq altında, xalqımızın birliyi altında bu torpaqlardan azad olundu işğalçılarımız. Bizim sevincimizin həddi yoxdur. Bütün Laçınların hamısının gözü aydın olsun. Bugün Laçında ilk toydur, şənlikdir. Bizim sevincimizin həddi yoxdur. Siz də xoş gəlmişsiniz, sizə də öz minnətdarımızı bildiririk. Siz inanırsınız ki, mən yolu necə gəlmişəm. Həm sevinmişəm, həm ağlamışam. İnanırsınız, mən özüm kəlbəcərliyəm. Laçınlılar, kəlbəcərlər bir-birinə əm qız, əm oğlu deyil. Və təsəvvür edin ki, mən bu torpağa gələnə kimi nə həyəcan, nə sevinç, ağlaya-ağlaya gəlmişəm, gülə-gülə gəlmişəm. Yəni, o hisslərimi mən ifadə edə bilmirəm. Amma şükür bugünümüzə, bugünkü gündə sərbəst şəkildə, azad şəkildə ayağımızı bu torpaqlara basa bilirik. Çox şükür. Adınız necə oldu? İlhami. İlhami bəy, təşəkkür edirəm. Sizi xoş gördük. Xoş günüz olsun. Özünüzü təqdim edin. Mənim adım Daşqındır, Laçınlıyam, Laçın Hursaz kəndindənəm. Ailəniz?
ailənin? Dostu, qardaşı, qohumu. Bugün Zöhrab ilk addım attı, Laçında ilk toyumuzdur. Düzdür, biraz indi hələ ki infrastrukturumuz, adımız. Amma Allah hökumətimizin, dövlətimizin canı sağ eləsin. Bax, belə bizim üçün izdihamlı bir bina. Yəni, şey olsa da, yəni tikib burada tədbirlərimiz keçirilir. Burada ilk buna, toydu da onda burada. Amma burada ilk seyrəngahda ilk toydu. Seyrəngahda ilk toydu. Bəli, Laçın toydu. Laçın bizim üçün Azərbaycanın hər bir yeri doğmadı. Sizi inandırım ki, nə qədər ki mən Laçının 30 il həsrətini çəkmişəm, indi də bu il Göyçənin də həsrətini bax eləcə çəkirəm. Mən arzu edirəm ki, siyasətçimiz, Ali Baş Komandanımız Maylə gəlir ki, yola verər, o torpaqlarımızı da işğaldan azad eləyər, Göyçəlilərə də, Göyçədə də gedib, bax belə Göyçə gölünün qırağında, o belə toy eləyərik, toy mərasim. Siz toy eləyəsiniz, mən də gələm o toyu çəkəm. Bütün Azərbaycanı görərik, köy Azərbaycanı. Allah nəsib eləsin o gözəl günü. Deyirəm ki, 30 il həsrətdən viranə ömrüm, indi isə səadətim Laçındır. Eşqimin zirvəsi, sevgimin dağı. Şirin duyğum, ülviyyətim Laçındır. Yumuşaq yastığımdır mamırlı daşı, təbimə ilhamdır qayanın qaşı. Bunu anlayarmam abələt naşı, tükənməyən məhəbbətim Laçındır. Biz Laçında doğulmuşuz, Laçında da çox gözəl ki, Allah şəhidlərimizə ilhamı qardaşım dedi. Dönəcəmə rəhmət eləsin, biz oğulları tevdik, yiğitlərimizi tevdik. Amma baxmayaraq ki, yəni boşuna getmədi, onların əziyyəti. Bugün onların sayəsində biz ayaqlısında biz buradayıq. Qazilərimizin də Allah canı sağ eləsin. Laçından döyüşən oğlanlarımız olubdur, şəhid oğlanlarımız olub. Allah şəhidlərə rəhmət eləsin. Bugün bax, Seymur kimi qardaşımız orada oturubdur. Döyüş yolu keçmiş, böyük döyüş yolu keçmiş qardaşımızdır. Gəlirəm. Oğlu da qazidir. Oğlu da qazidir. İndi hal-hazırda hamı birazdan sonra topalaşacaq. Hələ gəlir. Daha gözəl olacaq. Qonaqlarımız. Qonaqlarımız saat 4-də. 4-də. Hə, toy saat 4-dədir. Dünən axşam, ciyar axşam oldu. Dünən ciyar axşam oldu, biz çatdıra bilməliyik. Çox hayır. Eyb yoxdur canlı, sağ olsun. Biz kömək eləyirik, kömək eləyirik. İnşallah 2 saatdan sonra burada toyumuz başlayacaq. 2 saata kimi də burada biş-düşlər olacaq, hazırlıqlar olacaq. İndi içəri yavaş-yavaş daxil oluram. Gəlin deyirəm, biraz... Xoş gördük. Gəl bura Kamal, gəl. Gəl bura, yenə danışsın. Səni xoş gördük, necəsən? Çox sağ olun, sizinə təşəkkür. Laçınlı. Bəli, həm Laçında iki toy. Çox i̇lk gözəl. Toydu burada. Bəli, iki toydu. Hazırlaşırıq inşallah. Ailənin nəyisən sən? Ailənin qonşusuyam. Hə, qonşu. Bəli. Belə deyim də, qonum, qonşu, biz dost, tanış. Biz hər birimiz əmoğluyuq. Hə. Əmoğluyuq, bəli. Yəni bizə də elə deyirlər də, bilirsən də Kamal. Əmqızı əmoğluyuq bir də. Deməli, Kamal mənim çoxdan tanıdığım tanışımdır. Bal işiylə, arıçılıqla məşğuldur. Bal Kamal. Adətən elə deyə tanınır Bal Kamal. Sən də burada görmək xoş oldu. Çox sağ ol, İnşallah toyda qabaq-qabağa bir dənə süzərik, oynayarıq. İnşallah. Ağdamda oynamışdıq da. Ağdamda yanınıza gəlib. Burada da inşallah davam eləyərik. İnşallah. Ata torpağıdır ana nəfəsi, ceyran mələməsi, kəhliyin səsi, bədəlin barmağı, qəmkeşin səsi, könlün nə istəsə bil gətirmişəm. Çiçəkləri bağca qızın döşündən, qar götürüb xan kəpəzin başından, ağ bulağın gözlərinin yaşından, yığıb damla damla sel gətirmişəm. Çəmənlik var, çəmənlikdə quzu var, ala gözlü yarpızı var, duzu var, dəli dağın lölələnmiş buzu var, elə donduğu təhbil gətirmişəm.
Əli müəllim, Göyçəli Əli müəllimin şeiridir. Salman müəllim balnisada yatanda gəlir. Nə gözəl, ürəyimə yağ kimi yayıldı. Çox sağ olun. Allah sizə sağlam ömür versin. Allah razı olsun. Və bu mənzərə ilə də, yəni o şeir çox gözəl getdi. Əla. Baldırğan yeyirəm. Yəni bura gələsəm baldırğan çaşır, yeməyəsəm o olur. Bu artıq qardaşıdır. Gəl. Bəyimizin balaca qardaşı. Magistrdə oxuyur, orada işləyir. Gecə gəlir çatıb toya. Anası ilə də meyvə yuyurlar burada. Gəl gedək anamızın yanına. Hə, pürlə. Getdi anamızın yanına. Oğlunun meyvəsi yuyur. Anadır. Bəli. Maşallah, maşallah. Bu da bizim. Nə gözəlsən, maşallah. Gözüm də yoxdur. Necəsiz? Yaxşı, vasıl, şükür Allah. Gözünüz aydın olsun. Sağ olun, təşəkkür edirəm. Neçə evladdır? İki oğlan. İki oğlan, bir qız. İlk toydu sizdə? Hə, ilk toydu. Gözəl, təbrik edirəm. Gözünüz aydın olsun. Təşəkkür edirəm. Hiç təsəvvür eləyərdiniz ki, oğlunuzun xeyir işini, övladlarınızın xeyir işini nə vaxtsa Laçın torpağında eləyərsiniz? Yox, belə o qədər həyəcanlıyam, bu dəqiqə sözlər fikirləşə bilmirəm. Amma birinci ilk növbədə şəhidlərimizin ruhu qarşısında baş əymək istəyirəm. Allah onlara rəhmət eləsin. Qazilərimizə Allahdan can sağlığı diləyirəm ki, onların əməyi sayəsində bu günlərimiz toy eləyə bilirik. Allah bütün cavanlarımızı xoşbaxt eləsin. Bizi də Laçına qovuşduran Allaha da, şəhidlərimizə, qazilərimizə, prezidentimizə də təşəkkür edirəm. Xanımın hiss olunur həyəcanı, sevinclə o həyəcan, kədər qarışır, o 3-4 hiss bir yerə. Bax, sizdə hazırda odur, məndə də odur. Mən söz danışan mən hazırda söz tapa bilmirəm, bilirsiniz niyə? Çünki mən özüm belə təəccüblü qalmışam. Mən elə gəlir ki, bütün o damarında Azərbaycan qanı axan adamda o hisslər belə qarışmalıdır da bir-birinə, təbiidir bu. Çünki biz neçə ildən sonra bu torpaqlara sahiblənmişik. Biz qaşqın olduğumuza görə itirməyin nə olduğunu bilirik. Bəli. İtirmə hissi bizə yaxındır hissi və bu günlərim elə bilir ki, biz nə bilim, çox nə bilim, his yenə də deyirəm. Başa düşürəm, narahat olmayın. Siz hazırlığınızı eləyin, təsəvvürləyin, mənim özüm belə. Baba ağlayaqla gəlmişəm, gözümün yaşını belə silmişəm, baxmışam, sevinmişəm, gülmüşəm, təzdən ağlamışam. Mənim də bura ilk gəlişimdir. Allah qismət eləsin bundan sonra. Mənim də gəlir ki, Laçın haqqında təsiratlarınız yaxşı olar. Mən özüm də. Bura həvəsi ilə, bura həsrəti ilə böyümüşəm. Çünki mənim atam Kəlbəcəridir, mən də Kəlbəcəriyəm. Özümü dərk eləyəndən, özümü biləndən o həsrətlə yaşamışam, o həsrətlə böyümüşəm ki, qismət olardı, kəşk orada yaşayardıq, ora qayıdardıq və bu gün də o gündür. Bir daha gözün aydın olsun adam. Çox sağ ol. Adınız necə oldu? Bilure. Bilure xanım. Onda sizi işinizdən saxlamayaq, işiniz avanda olsun. Gəl görün bura. Özün adın? Bəxtiyar. Biraz yaxın sən gələsən. Mən gəlim. Ay Allah. Hə, adın necə oldu? Bəxtiyar. Bəxtiyar, sən xoş gördük. Xoş gördük, biz də sizə xoş gördük. Gözün aydın olsun. Çox sağ olun, çox sağ olun. Sən nə vaxt fikirləşirsən? Hələ yox? Yox, hələ ki oturmuşam. Neçə yaşın var? 23. 23. Hələ var. Hələ, 3-4 il. 3-4 il. Bir kimsə var? Yoxsa? Yox. Ya dizindir? Yoxdur. Dəyi? Hə. İnşallah sənə də qismət olsun. Gələk biz də çəkək. Yaxşı mı? Sən də onda yorulmay. Qardaşı təbrik elə də. Təbrik edirəm. Qardaşı sənə baxacaq. Təbrik edirəm, xoşbəxt olsunlar inşallah. Adamın da qardaşı nə arz eləyər bu qədər. Əlbəttə ki. Sağ olun, xoş gəlmişsiniz. Yorulmayasan, işin avanda olsun. Gəl gedək. Burada deməli bu hazırlıqlar gedir. Meyvə tərəvəzlər hazırlanır, yulur. O birisi tərəfdə isə. Burada samavarımız var. Samavarımız hazırdır. Hara getdi bu yerim? Mən ilk buranın çayından içib başlamaq istəyirəm eflə. Nə deyirsiniz? Başınız var olsun. Əl olur, sağ olun. Bugün siz bilirsiniz mən necə sevinçliyəm? Saatçı hazırdır çay. Samavarımız hələ ki qaynayır. Samavar qaynayana kimi gəl getdik, yemək hissəsinə gedirik, kebab hissəsinə gedirik. Bilirsən də ləziz macera, Aysel və yeməklər. Yıxılmasam yaxşıdır. Burada da yeməklərimiz hazırlanır. Kebablarımız var, kebablarımız. Hər vaxtınız xeyir olsun. Həmişə xoş günlərdə görüşək. Çox sağ olun, Allah razı olsun. Necəsiz? Çox sağ olun. Özünüzü təqdim edin. Mən necə olaram sizcə? Bu torpağa gəlmişəmsə necə olaram? Hamız qürur yox bir dəqiqə. Bəli. Hamız qürur. Adınız necə oldu? Adım Elgündür. Elgün bəy.
bəyimizi də salamlayaq. Sizi də xoş gördük. Tamam, xoş gördük. Xoş gəlmisiniz. Özünüzü təqdim edin. Adınız? Vüsaldır. Vüsal bəy. Bugün nələr olacaq? Belə baxıram ki, kavablarda maşallah boluq. Bugün təxminən neçə nəfər qonağımız var? 250 deyirlər, 200-250. 250. 250-yə, 250 nəfərə nə qədər kebab şiş çəkəcəksiniz? Hər hansı 270 şiş, 250 şiş. Hər adama bir şiş. Adama bir şiş. Hə. Burada ən çox nələr olur? Hansı yeməklər olur? Başqa yeməklərimiz olacaq. Hardadır? Onlar hələ yəqin ki gəlməyiblər, gətməyiblər onlar. Hə, hazır gələcək, hazır gələcək. Hə. Amma bu gün kebablardan bizdə var. Kəbirlə döymə. Hə, döymə lülə də belə deyək də. Hə, bu döymə lülədəki bildiyimiz qayda ilə pişirilir, bəli. Kötükdə döyülür. Döyülür, şey, döymə lüləmiz də. Siz də yorulmayasınız. İnşallah, i̇nşallah dadına baxarıq. İnşallah bir dəfə də yenə bir gözəl çəkilişdə olarsın. Ay Allah. Gözəl torpaqda. Deyir, bura gəlişimiz axırıncı deyil də axarıncı olsun. Bundan sonra xeyir işlərə gələk. Könlüm qəmin eylər. Kebabçı olaraq təbii ki, bu ətin duzuna, istiotuna fikir verməlisən, diqqət eləməlisən. Əsas da odur ki, yeməyin dadı, duzu yerində olsun. Ən çox sevdiyim lülə kebabdır. Yersin inşallah tadına baxarsın. Əminəm ki, belə ləzzətli pişirəcəksin. Çünki buranın suyundan, buranın ətindəndir bu lülə kebabımız. Sizcə necə olar? Möhtəşəm olacaq. Kebab hissəsini çəkdik, indi onların pişməyini gözləyirik. Pişsin. Gəlib amma isti-isti, elə şişdən yeyəcəm. Hə? Toya isti-isti elə şişdə gedəcək inşallah. Bəli. Amma yox, toya yoxdur. Toydan qabaq gəlib özüm dadına baxacam. İnşallah onda kebabımızın pişməyini gözləyirik. Ona kimsə görək nələr tapıb nələr çəkirik. Görək samavarımız. Xoş gəlmisiniz. Həmişə toyda, həmişə xeyir işdə. Siz deyəsən qonaq gəlibsiz. Hə, beynəmdə toy yerlərindənsiz, toya gəlmişsiz. Nə olsun ki, gəlmişsiz, gəlmişsiz, elə gəl, niyə toyda da iştirak edirsin, niyə də ki olmaz. Gəl bura. Qaqa, gəl bura, narahat olma, gəl bura. Gəl, sakin, sakin. Pişim, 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 gəl bura. Orada nə var? Səni yiyən olmayacaq, asan olmayacaq, kəsən olmayacaq. Səni xoş gördük. Gəl bəri. Çox sağ olun. Gəl bura, gəl bura. Mən götdükcə. Adın necə? Asiman. Asiman, yaxın gəl, qadan alım. Yəqin sən də buralısan. Bəli. Nə gözəl. Gözün aydın olsun. Gözəl gün. Xoş gəlmisiniz. Neçə il artıq buradasan? İl yarım. İl yarımdır burada yaşayırsan. Bir daha gözün aydın olsun. Çayımız nə yerdədir? Bayaqdan da çay deyə qalmışam. 5 dəqiqə hazır. Hə, 5 dəqiqə hazırdır. Deməli biz samavarla, bu iti samavarla bu qədər qonağı yola verə biləcəksən? Hə, inşallah. Hə, yoxsa təzədən qaynamaxanı gözləyəcəksən? Yoxsa necə olacaq? Ayo, inşallah yola verəcək. Çayımız hazırdır. Verim özümə. Maşallah, dəm. Çay. Qırılanda nə olar? Narahat olma, taparım. Ay Allah, süzənmədim, valla süzənmədim. Oy maşallah, o qədər ağırdı. Görünür ki, qonaqlarımız boldu. Qonaqlarımız çox olacaq. Biraz dəm alsın, dəm almağın gözləyirik. Çünki həqiqətən dəm almayıb da. Amma biz bugün bura gəlmişiksə, təmin ki, buranın toyunu da çəkəcəyik. Buranın gəzməli, görməli yerləri də çəkəcəyik. Hələ ki, dəm alır. Deməli, bu mağarından birbaşa gəldik gəlinin evinə. Hazırda burada hazırlıq gedir. Gəlinimiz hazırlaşır. Biz də isti-isti deyirəm gedək onu çəkək. Bu fürsəti əldən qaçırmaq olmaz. Bir siz mənzərəyə baxın. Burada yaşayan şəxslərin, ailələrin evlərinə bir baxın və içəri
Ay sizi hoş gördük. Hoş gelmişsiniz. Həmişə siz gələsiniz. Bugün bizim sevinçli günümüzdür. Mən gəlinimizin xalasıyam. Bu ev Allah mənim evimdir. Bu ev mənim evimdir. Onda hoş gəlmişik. Gözünüz aydın olsun. Həmişə siz gələsiniz. Mən bugün üçün, bu Laçında birinci toyumuzdur. Çox şükürlər olsun. Mən bir haşiyə çıxım. Bugün şəhidlərimizin qarşısında mən baş əyirəm. Onların analarının əllərindən öpürəm. Qazilərimizə Allah can sağlığı versin. Milli ordumuzu, bizi qoruyan ordumuza Allah sağlam ömür versin. Onlar bu qarlı, tufanlı günlərdə bizi qoruyurlar. Və dəmir yumruğumuz həmişə var olsun, prezidentimiz var olsun. Bir haşiyə çıxım, mənim oğlum qazidir. Allah kömək olsun. Yoldaşım eyni zamanda müharibə iştirakçısıdır. Aa, oradaydı deyəsən. Şükür o Seymur. Hə, Seymur bəy biz orada deyəsən çəkdik. Dedi, yox, mən istəmirəm, mən istəmirəm. Dedim, amma gəlib səni çəkəcəm. Hə, oğlum qazidir. Allah kömək olsun, Allah bütün qazilərimizin kömək olsun. Şəhidlərimizi Allah rəhmət eləsin. Əlbəyaxa döyüşdə şəxsi özü iştirak eləyib. Qaynım şəhiddir, bu evin oğlu şəhiddir, şəhid olub. Yəni bugün... Qəhrəman bir ailədə qonağıq bugün. Hə, mən demək istəyirdim, siz dediniz. Bugün üçün mən çox belə fərəhlə deyirəm ki, az da olsa bizim də bir vətənə xeyrimiz var. Xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Xoş gördük, həmişədə, şadlıqlarda, xeyir günlərdə belə görüşək. Mənə də nə xoş ki, bugün Laçındayam, öz elimdə, öz obamdayam, toydayam. Bəli, bəli. İçəri daxil oluruq, Hafiz. Gedək görək gəlinimiz nə iş görür. Gəl bura, utanma. Bir də nə xeyir dua verəcəksən. Əksinə, sən niyə elə deyirsən? Efirdə gə gör nə gözəl düşürsən. Niyə ki, özünə niyə elə deyirsən? Sizə gə bura görün. Kukula kimi xanımımız var. Səni xoş gördük. Mən də sizi xoş gördüm. Həmişə belə günlərdə gələsiniz. Laçının ilk toyuna, ilk qədəminiz mübarək olsun. Amin. Deyir, axırıncı yox, axırıncı olsun Laçına gəlişimiz. Xoş bəxtəsiniz. Gəl. Gəlinimizin anası. Gəlinimizin anasıdır. Buyur. Gəlinimizin bacısı da anasıdır. Anası anası. Hə, heç nə. Maşallah. Maşallah. Gözünüz aydın olsun. Çox sağ olun. İlk toydu sizin evdə? Bəli, mənim ilk övladım. Hə, ilk övladınızdır. Gözün aydın olsun. İndi bilirəm ki, sevinç, həyəcan, biraz da kədər. Hamısı bir-birinə qarışıq. Laçında ilk toy. Təsəvvür edin, ilk övladın. İlk övladının toyu. Bəy evinə də ilk toydu. Hə, indi düşəcəm orada, düşəcəm. Biraz burada yuxarıda, aşağıda evlər bir-birinə yaxındır. Çox mükəmməl tikilibdir, çox gözəldir, incə ləzzət elədir. Gözəl görünür. Həmişə evinizdə, eşiyinizdə, elinizdə, obanızda və təsəvvür edin ki, bu ananın ilk övladıdır və Laçında da ilk toydu. Laçın şəhərində ya, kəndlərində yox olubdur, amma Laçın şəhərində ilk toyumuzdur. Və nə xoş mənə ki, Banu verilişi olaraq gəlib sizi çəkirəm. Banu verilişi Laçında və çəkilişlərimiz davam edir. Gəlinimiz hazırlaşır, deyir ki, Fatamız adını taxın, hazır düşmək istəyir də. Belə elə də gözəl gəlinimiz var, maşallah. Elə onlar gələnə kimi yol gəlmişik. Alarız. Nuş olsun. Oturub gəlinimizi gözləyirik. Siz təsəvvür edirsiniz ki, bu mənim üçün də deməkdir. Yəni, hər kəsin xəyalını qurduğu, arzuladığı, illərlə, o həsrətlə yaşadığı bir şey var idi. Qarabağımıza ayağımız dəysin, Qarabağımızda bundan sonra bizim olsun və burada yaşayaq. Və bu gün də mənə də qismət oldu. Sizin arsız mən necə sevinçliyəm. Təsəvvürü belə... Həm kədərlənirik, həm sevinirik. Kədərlənirik ona görə ki, çox şəhidlərimiz oldu. Sevinirik də ona görə ki, heç ağlımıza gəlməzdi ki, 32 ildən sonra biz Laçına gələk və Laçında ilk toyumuzu eləyək. İnanmırdıq, mən özüm belə inanmırdım. Hə, inanmırdım. Təsəvvür belə cənab prezidentimizə dərin təşəkkürümüzü bildiririk, şəhidlərimizi Allah rəhmət eləsin, ruhlarının qarşısında baş əyirik, qazilərimizin Allah kömək olsun. Onların sayəsində bugün biz bu torpağa sərbəst şəkildə ayaq basırıqsa, onların sayəsindədir. Hər birinə təşəkkür edirəm, şəhidlərimizi Allah rəhmət eləsin, valideynlərinin qarşısında baş əyirəm, əksəriyyətini tanıyıram, öpürəm əllərindən. Mənim oğlum gedib o vəziyyətdə gələndə deyirdi ki, ana, sən naburud sevin ki, mən sağ-salamat gəlmişəm, amma çox yaxşı gəlməmişdi daha, qazi oldu. Özəl də əllərindən.
Elə deməyin. Nə xoş bizə kisi kimi valideynlər, amanda qaynım da şəhiddir. Allah rəhmət eləsin. Bu evin balaca oğlu idi. Allah onu məkanın cənnət eləsin. Oğlunuz hansı istiqamətdə döyüşüb? Oğlumuz Laçın, Qubadlı, Füzuli istiqamətində döyüşüb. Bizim gəlinimiz hanım. Hə, qoy indi. Aa, bizim gəlinimiz. Sən gəl bura. A, səni xoş gördüm. Xoş gördük. Xoş. Adın? Mirqabil. Mirqabil. Buralısan, Laçınlısan? Yox. Harasan? Şuşalı. Şuşalısan? Bu senin başına dönərəm. Neçə yaşın var? 9. 9 yaşın var. Bura nəysən ailənin? Ailənin qız tərəf, oğlan tərəf? Oğlan tərəf. Hə, oğlan nəysən? Oğlanın əmsi nəvəsi. Təbrik elə görəm buradan. Yəni Niyaz əmi, səni təbrik edirəm. O gün olsun, sənə də qismət olsun balaca. İnşallah mağara toyunda görüşərik. Laçın torpağında çəkilişlərimiz davam eləyir. Buranı nə qədər çəksək də, bu gözəllikləri nə qədər göstərsək də azdır. Biz gəlmişik Həkəri çayının sahilinə. Daha yaxından sizə çəkib göstərəcəm. Amma burada bir babanı dedilər mənə, Yusif baba. O şəxs ki, burada deməli dağlarda, dərələrdə o xeyirli otlar var, sağlamlıq üçün xeyirli otlar, kəklikotudur, yarpızdır, nanədir. Bunları topluyor, gələcək nəslə, yeni nəslə aşılayır, onları tanıdır və bu işlə məşğuldur. Gəlibdir Yusif baba da bugün qonağımızdır. Bura sakinidir, Laçınlıdır və özümə borc bildim ki, ondan da bir müsahibə alım, bir söhbət edək. Xoş gördük. Həmişə evinizdə, eşiyinizdə, həmişə torpağınızda. Həmişə sizlə, qonaqlarla bərabər, Respublikamızın bütün vətəndaşları ilə bərabər. Bu Laçının yayı da, qışı da, payızı da hər vaxtı öz gözəlliyi var. Görürsüz də bir de turistlər, qonaqlar, ziyarətə gələnlər. Qonaqlar maşallah, hə. O qədər məsələn yəqin yaxşı nəsə var ki, də gəlirlər. Bircə ilə Allahdan arz eləyək. Bu Laçın sakinləri ilə bu təbiətə uyğun. Nə qədər ki bu xoş sözlər bu Laçın təbiəti haqqında danışılır, o qədər də vətəndaşları haqqında danışılsın. Maşallah baxıram, Laçın qonaqlı qaraldı. Həmişə belə olub. Düzdür, indi boynumuzu almaq lazımdır. Arada biraz həm getdik başqa rayonlarda, Respublikanın digər rayonlarında yaşadıq. Orada yaxşı nümunələr də gördük. Bu günümüzə şükür edirik və inşallah əminəm ki, bundan sonra da qonaqlarımız çox olacaq. Laçının qonağı çox olacaq. Əlbəttə. Daha çox olacaq. Çünki Laçın bir başqa gözəldir. İnsanlar olsun, təbiəti olsun, havası olsun, gözəldir. Yusif baba, eşitdim ki, sizin bir işiniz var. Özünüzün dağlardan, Laçın dağlarından, yamaçlarından yığıb topladığınız sağlamlıq üçün olan otlar. Bu təşəbbüsü mən özüm üzərimə götürmüşəm. Laçının ərazisində qiymətli bitkilər sağlamlıq üçün hər cəhətdə bunu tapmaq, toplamaq, göstərmək. Bu təşəbbüsə mən özüm könüllü qoşuldum. Rəhbərlik də çox sağ olsun, şərait yaratdılar. Nəqliyyatla təmin etdilər. İşçi qüvvəsi ayırdılar. Xeyli biz keçən il, iki ildir ki bu işlə məşğuluq. Xeyli məhsul tədarik etmişik. Məsəl üçün, hansı otlardır? Nələrdir, nəsə? İndi bu dəqiqə hazırda bizim ambarda kəklikotudur, yarpızdır, solma çiçəkdir, qantəpərdir, dazotudur, hər iki növündən tədarik, gökə çiçəkdir, sonra gül xətmidir. Çox. Hər bir otunda bir orqanizmə xeyri var, özünün yəni xeyri. Əlbəttə, əlbəttə.
Çox gözəl təsirə malik olan. Biraz soyuqlayan kimi kəkli otu, yarpız dəmliyib içirsən. Öskürəyə, soyuq dəymiyə, məsələn, başqa mədə bağırsağa, hər şeyə kömək eləyir. Təbii dərman vasitəsində. Dəvət edirik, gəlsinlər, baxsınlar. Bax, mən özüm nə qədər imkanım var qonaq qəbul etmək üçün, məsələn, istiqaf, bələdçi kimi istər, ev sahibi kimi, həmişə də qulluğunuzda çox sağ olun, hazır olaram. Allah sizə sağlam ömür versin və həmişə də bu torpaqlara gələndə sizi sağlam görək. Çox sağ olun, təşəkkür eləyirəm, sizə minnətdaram. Görün bura, gəlinimizin dayısı gəl. Necəsən? Yaxşıyam. Özünü təqdim elə. Şəhanə. Şəhanə. Gözün aydın olsun. Gözümüz aydın. Bugün elə ən az EVS-ə qədər həyəcanlısın. Çox. Övlad? İki oğlum var. Balacadılar yəqin ki. Biri ikinci sınıf oxuyur, birinin 5 yaşı var. Maşallah, sağlam böyüsünlər. Allah bugündən onlara qismət eləsin. Amin. Allah mədə ömür versin, gəlin çəkim. Allah qoysun. Laçında olacaq da yəqin ki. İnşallah, əlbəttə ki. İnşallah, Allah nəsib eləsin. Bəli, əlbəttə ki, bundan sonra ancaq Laçında olmalıdır. Yəni, buralılar ancaq burada toy edəcək. Gözün aydın olsun. Gözünüz aydın, çox sağ. Get gəlinə kömək elə, biraz tələsdir. Deyən ki, gözləyirik. Sizi də xoş gördük. Gəlin bəri. Gözünüz aydın olsun. Gəlin bura. Çox sağ olun. Özünüzü təqdim edin. Ailənin nəyisiniz? Bəli, deməli biz illərdir. İradə Polat, Laçın şəhər sakiniyəm. Biz ailənin, həm mənim demək olar ki, sinif yoldaşımın əzizinin toyudur. Həm də ki, illər uzunu qonşu olduğumuz, 30 ildə qonşu olduğumuz bir qonşumun əzizlərinin toyudur. Və bugün biz xoşbəxtdik ki, 32 ildən sonra Laçın yenidən qonşusuz. Bəli, bəli, yenidən qonşusuz. Bunun sevinci bir başqa olur. Təbii ki, Allah xoşbəxtdik. Uzun illər, yəni 30 il əvvəl, 32 il əvvəl qonşu olublar. Bugünkü gündə çox çəkmişik, bu həsrəti çox çəkmişik və bugün nə gözəl ki, biz yenidən öz doğma ata-baba yurdumuzda bu ənənəni davam etdiririk. Sizlər şükür də xoş gəlmişsiniz. Xoş gördük. Gözünüz aydın olsun. Təşəkkür edirəm. Gəlinimizi, bəyimizi bir təbrik. Bəli, Allah yarısın balalarımızı, Niyazi balamı və Mehriban balamı. Çünki onlar ən xoşbəxt bir yerdə, bir yurtda bir-birinə qovuşurlar və bunun da özəlliyi odur ki, onların sevinclərini biz böyükləri ilə, valideynləri ilə, əzizləri ilə birgə keçirdirlər. Allah yarısın, xoşbəxt amin, olsunlar. Amin. İnşallah gələn il bu vaxtlar biz sizləri onların özəl bir övladlarının xeyir işinə dəvət i̇nşallah, edə bilək. İnşallah. Hər ağızda bir dua var. Gələn il bu vaxtı bu evdən toy səsi yox, uşaq səsi artıq gəlsin. Təbii ki, toy səsi gəlsin, nə olursa övladlar üçün olsun. Amma nəvə səsi də gəlsin. Təbii ki. Bayaqdan da bu otaqda söhbət edirəm. Gözüm birdən-birə buna sataşdı. Gəlinimizin gəlini ayaqqabısıdır. Heç təəccüblənmədim. Baxın, toyun bir adəti var, gözəl bir adəti var. Subay qızların adı, bax, gəlini ayaqqabısının altına yazılır ki, növbət səfər onlara qismət olsun. Gəlinimiz gəlir, gəlinimiz elə özü danışacaq. Maşallah, maşallah. Bir dənə qızıl gəlir, bir dənə brilliant gəlir. Gözün aydın olsun, səni təbrik edirəm. Xoşbaxt ol, quzum. Çox sağ ol. Adın? Mehriban. Mehriban. Maşallah, adın kimi idi, çox da mehriban görmürsən. Təki bundan sonra yeni evində, yeni ocağında qaynananla, qaynatanla, o birisi qohumlarından həmişə mehriban olasan. İnşallah, çox sağ ol. Amma üzündən də görünür ki, mehriban qızdır. Hə, yəni... Hər şey, yəni sözə qulaq asansan, yaxşısan da. O cəhətdən problem yoxdur ki. Yox, yoxdur. İndi sən de görün mənə. Bəyimizi harada görmüsən? Tanışdıqdı, yoxsa özünü sevdi, ailə qurursunuz? Biz ailələrimiz tanışdıq, yəni sinif yoldaşı babalarımız. Sonra bu müharibədən sonra ayrı düşmüşdülər. Bir səhv eləmirəmsə 29 il sonra bir-birlərini tapdılar. Biz bir-birimizi gördük. Allah. Qismətə bax. 29 ildən sonra ataları tapışıb, ondan sonra da deməli ki, bu qızın qisməti oradaymış. Sən də Laçınlısan. Bəli, bəli. Hər ikiniz Laçınlısınız. Deməli, birinci ailənin razılığı, bəli, ailə sizdən yəni, razılaşıb, ondan sonra da özünüz yəqin ki, görmüşsünüz, bəyənmişsiniz. Biz bir-birimizi gördük, istərik sonra ailəmiz. Ay, bunlar şükürüm. Bunlar artıq hazır uymuşlar. Seviblər, tanış olublar, seviblər. Əsas odur ki, ürəyincədir quzum. Bəli. Gözündən görünür, deyirəm də, deyirəm, gələn kimi dedim ki, gör nə gözəl, adı ki,
kimi mehriban da. Hər adam da öz toyunda təbii ki, xoşbəxt görünmək istəyər, gözəl görünmək istəyər, amma gərək o xoşbəxtlik daxildən gələ. Maşallah olsun, özün gözəlsən, o içindəki, daxilindəki xoşbəxtliyi də üzünə vurub. Həmişə sevəsən, həmişə bir-birinizi belə sevəsiniz. İnşallah gələn bu vaxtı, gəl buranı, gələn bu vaxtı nəvə sahibi olasınız. Allah nəvə qismət eyləsin. İnşallah, çox sağ ol. Bu da kızım. İndi babamızdan bax sözü. Aylar, özü oxşuyursunuz ha. Hə, oxşadım. İnşallah ki, xoşbəxt olsun. Allahın tədələri, o ömrü uzun ailələrdən eləsin. Bir yerdə xoşbəxt olsunlar. Bir-birini deyib başa düşən olsunlar. Bir, ən əsası bir-birini başa düşsünlər. Ümumiyyətcə, sevgidən öncə ailədə hörmət, başa düşmək, bir-birinizi başa düşmək. Hörmət olan yerdə, bir-birinizi başa düşmək olan yerdə sevgi də olacaq, hər bir şey də olacaq və əminəm ki, sizdə də bu alınacaq. Düzdür, hələ bəyi görməmişəm. Bəyi nə tərdi, necədir? O da mehribandır. Yəni, belə qaşqabaqlı deyil. Mən biraz o bəylərdə qorxuram, qaşqabaqlı olanda da. Deməli, bayaq deyirəm ki, deyirlər ki, anası, ana axtarıram. Ya, anası budur. Mən deyə bilirəm, bacısıdır. Maşallah. Gözünüz aydın olsun. Sağ ol kızım. Bütün Qarabağ cəmaatının gözü alsın. Laçın cəmaatının gözü aydın olsun ki, bu gün Laçında 30 ildən sonra, bəlkə də biraz çox ildən sonra biz xeyir şey yaşamışıq. Şükür ki, bunu da işıqlandırmağa siz gəlmişsiniz ki, Allah sizin nəzər ayaqlarınızı bu nətərdi, qədəmlərinizi həmişə xeyriyə qismət eləsin, Laçına gələsiniz, Laçın torpağına. Allah mübarək eləsin, bu evə, ocağa Allah həmişə xoşbəxtlik qismət eləsin. Siz də gələsiniz, bu xeyir işlərimizi çəkəsiniz bizim. Amin, amin. Deməli, buradakı insanlara fikir verirəm, üzlərinə iki qat sevinç, xoşbəxtlik, haradasa biraz da kədər, hisslər qarışıb bir-birinə. İki qat xoşbəxtlikdir bugün, həm toy, həm də Laçında toy. Gözün aydın olsun. Çox sağ ol, qızım. Subaylar üçün olsun. Sən deyirsən, ağlayarla gəlmişəm, mən də bu yolu ağlayarla gəlmişəm. Bu 44 günü müharibədə, 44 günü. Ölən şəhidlər, Allah rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Onlar ki, bizə bu sevinci yaşatdılar. Bəli. Allah prezidentimizə də uzun ömür versin. Nə bilim, valla. Biz görmüşük Laçını, mən özüm də Laçınlıyam. Allah eləsin ki, bu Laçını görməyənlər hamıya qismət olsun, gəlsinlər. Valla, görsünlər, bu dağlar. Hamıya arzu edirəm. İnşallah gəlin görün, gəlin görün. Nə xoş mənə ki, bugün gəldiyim Laçını gördüm. Özdə toyla gəldim, bəli, toya gəldim. Allah eləsin, həmişə toya gəldim. İnşallah, inşallah. Bəyin nəyisiz? Mən əmisi düşürəm paşda. Aha, əmisiz. Hə, ya da bibisi düşürəm, əmisi yoldaşı. Allah sizə sağlam ömür versin. Sağ olun. Bu həmişə belə mehriban, xoş, yaşayasınız, yaşlanasınız. Can sağlığı versin. Həmişə Allah qismət eləsin, xeyir işlərə qismət eləsin. Amin. Siz burada yaşayansınız yoxsa? Yox. Tərtərdə yaşayırıq. Tərtərdə yaşayırıq. Gəlmə fikriniz var. Oy, sağ qurban olun. Laçın ötənin kimi. Oradan bura ağlamışıq düğünləri ki, 35 ildən sonra gələ çıxmışıq evimizə, işimizə. Hə, artıq buradasınız da. Yəni, burada yaşayırıq, yaşamağı deyirəm. Yaşamaq hələ növbə gələcək Allah. Ay Allah, inşallah. Hər Laçına gələndə sizi bax belə görüm. Yanaşı görüm, güləriz görüm. Tərtərdə yolun düşsə gənə, inşallah bizə var. Amma Laçında görüşək sən ilə Allah qismət eləsin. İnşallah. Mənim bölgələrə ayağım necə düşə bilər? Toylara. Tək ki toy olsun ki, mən də ayağım düşsün bu bölgələrə, Laçına. Kanalınıza da, televiziyamıza da məsəl üçün orada işləyənlərə can sağlığı versin ki, bizə imkan yaratsın, şərait yaratsın ki, gələsiniz bizim xeyir işlərimizi çəkəsiniz. İnşallah, inşallah biz də sevə-sevə gəlib çəkərik, bizə xoşdur. Var olasınız və burada
deməli bizim Gəlin bəy avtomobilimiz görünən maraqlıdır, fərqlidir. Neçə ili? 90-cı ilin, 80-ci ilin adətidir bax belə kukla ilə bəzənmə. Görün nə gözəldir. Ay Allah, mənə əvvəli keçmişi xatırlatdım. Amin, amin. Təki həmişə xeyir işlərdə görüşək. Sizlə belə. Can, necəsiniz? Xoş gəlim, çox gözəl. Adam öz vətəndə toyə gələ. Can. Bəli, bəli, bəli. Mən deyirəm də bugün hər kəs həm kədərlənir, həm sevinir. Kədərlənmək yoxdur, hamı sevinir. Sevinçdəndir. Hamı sevinir. Sevinçdəndir, əlbəttə ki. Görün neçə ildir, uzun illərdən sonra biz bugün Laçında toy edirik. Bəyin. Gəlinim. Bəyin bibisi, maşallah, Allah ömür versin. O əmisidir. Gəl görüm. Gəl əmi. Gəl əmican. Çəkmişəm. Çəkmişəm, gəl. Əmican, gəl görüm bura. Mən gələcəm onsuz da gəlməsən. Salam əleyküm. Əleyküm salam. Allah falan bir gününə sonra bütün cavanlarımıza, gənclərimizə Laçında belə toy qismət eləsin, biz də gələk iştirak eləyək. Amin. Allah sizə də ömür versin. Sağ olun, çox sağ olun. Mənə bir dənə bu, gəbəri. Gəbəri. Gəbəri, yaxın gəl, gəbəri. Hə, nə deyirdin? Qəşəng söz dedin. Həmişə Bakıda toy olanda birinci arzulayırdılar ki, gün o gün olsun balanın toyunu Laçında eləyək. Hamı arzulayır. Mən özümü dərk eləyəndən, həmişə deyirdilər ki, o gün olsun ki, o torpaqlarda qeyd eləyək. O torpaqlar, o torpaqlar, o da bu torpaqlar. Allah o gün bugündür. Ordumuzu qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Məkanları cənnət olsun, qazilərimizə də can sağlığı versin. Onların sayəsində bugünkü günlərə bizə nəsib olur. Çox sağ olun. Həmişə şadlıqlara, toylara gələsiniz. Amin. Ayağınız həmişə bura xeyir şadsınız. Amin.